22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Üçüncü müharibə başlayır. Əsas hücum hardan olacaq? 1. Hizbullah lideri Həsən Nəsrullahın öldürülməsindən sonra İsrailin Livanın cənubunda quru əməliyyatına başlayacağı ssenariləri gündəmə gəlib. İsrailin hədəfi şimal sərhədlərində təhlükəsizliyi təmin etmək və evlərini tərk etmiş 60 min İsrailini geri qaytarmaqdır. 2. İranda etirazlar başladı. Xamaneyi Pezeşkanı qurban verir. 3. Həsən Nəsrullahın öldürülməsi yaxın şərqdə hadisələrin inkişafını qeyri-müəyyən istiqamətə yönəldir. Hizbullahın taleyi necə olacaq? İran necə cavab verəcək? İsrailin növbəti addımı nə ola bilər? İsrail ordusunun quru əməliyyata başlamamışdan öncə Hizbullahın sərhəddə yerləşdirdiyi xüsusi təyinatlı Radvan qüvvələri ilə bağlı kəşfiyyat apardığına dair məlumatlar yayılıb. İsrail mənbələri ordunun quru əməliyyatına hazırlaşdığını bildirir. İsrail dövlət televiziyasında da Livana məhdud miqyaslı quru əməliyyatının hazırlandığı, lakin Amerika Birləşmiş Ştatlarının ciddi təzyiqi ilə üzləşdikləri məlumatları yayılıb. Hələlik baş nazir Netanyahunun bununla bağlı qərarı yoxdur, lakin quru əməliyyatının olacağı ehtimalları yüksəkdir. Bu baş verərsə, ilk olmayacaq. İsrail Livana iki dəfə, 1982 və 2006-cı illərdə hücum edib. 1982-ci il müharibəsi. İsrailin hədəfi Fələstinin sərhəd hücumlarını dayandırmaq, Suriyanın Livandakı mövcudluğuna son qoymaq və bu ölkədə İsraillə sülh müqaviləsi imzalayacaq dost hökumətinin formalaşmasına kömək etmək məqsədi daşıyırdı. Həmin hücumda minlərlə hərbçi, yüzlərlə zirehli texnika istifadə edilib, o cümlədən havadan və dənizdən bombardıman baş verib. Bir neçə istiqamətdə Livana daxil olan İsrail ordusu bir həftə ərzində paytaxt Beyrutu mühasirəyə alıb. Hücum nəticəsində Fələstin Azadlıq Təşkilatının lideri Yasir Ərəfat və onu dəstəkləyən 2000-ə yaxın Suriyalı hərbçi Livanı tərk etmək məcburiyyətində qalıb. 1982-ci il müharibəsi Beyrutda dini qarşıdurmaya da səbəb oldu. Yüzlərlə Fələstinli xristiyan silahlı qruplaşmaları tərəfindən qətlə yetirildi. İsrail ordusu isə bu qətliamın dayandırılması üçün addım atmadı. Tarixə Səbra və Şətila qətliamı kimi düşən bu hadisə Livanda vətəndaş müharibəsinin ən ağrılı səhifələrindəndir. Xristiyan silahlılar, yəni falangaçılar qətliamı Livanın xristiyan prezidenti Bəşir Jmayelin qətlinə cavab olaraq etdiklərini bildirirdilər. 2006-cı il müharibəsi. Bu, 1982-ci illə müqayisədə məhdud quru əməliyyatı idi. Əməliyyat yalnız şəhərlər və ətraf ərazilərlə məhdudlaşdı. Yeni əməliyyat necə ola bilər? İsrailli analitiklər yeni əməliyyatın 2006-cı ilki müharibəyə bənzəyəcəyini proqnozlaşdırır. Politoloq Yoav Stern hesab edir ki, İsrail sürətli və geniş miqyaslı işğal əvəzinə Livanın cənubundakı kəndlər və kiçik şəhərləri bir-bir ələ keçirəcək. Bu hücum 2006-cı ildəki hücuma bənzəyəcək, lakin Livanın daha dərinliklərinə, Litani çayına qədər çatacaq. Bu çay Livanın mühüm ərazilərinə nəzarət etmək istəyən hər iki tərəf üçün həlledici olub deyə o deyib. Stern proqnozunu Hizbullahın Livanın cənubundakı şəhərlərdə uzun müddətli mövcudluğu ilə əsaslandırır. Onun fikrincə bu, İsrailin həmin şəhərləri ələ keçirməsinə və qısa müddətdə geri çəkilməsinə mani olacaq. Hərbi analitik general Hişam Cabir isə hesab edir ki, İsrail Livanın cənubuna hücum edərsə, orada uzun müddət qalmayacaq. Stat, 2006-cı ildə əraziləri əlində saxlamağın nəticələrini gördülər. Hazırki vəziyyətdə istənilən mümkün işğal tamamilə fərqli olacaq. Fikrimcə, Livandakı quru əməliyyatı sərhədyanı bölgələrdə məhdud miqyasda olacaq və bir gündən çox çəkməyəcək. Əvəzində hava zərbələri, suyu qəsdlər və kiber əməliyyatlar gücləndiriləcək. Cabir istisna etmir ki, İsrail sərhəddə kiçik həcimli əməliyyatlarla yanaşı, Livanın digər ərazilərində komando əməliyyatları da həyata keçirə bilər. İstərinsə ehtimal edir ki, mümkün quru əməliyyatın əhatə dairəsi Livanın cənubundan daha geniş ərazidə, Livan-İsrail sərhədi ilə Litani çayı arasındakı bölgədə olacaq.
O qeyd edir ki, İsrail Litani çayının şimalındakı ərazilərə nüfuz etməyə, daha sonra düşmən xəttinin arxasında quru qoşunları yerləşdirməyə cəhd edə bilər. Burada məqsədlərdən biri də gələcək danışıqlarda üstün mövqe əldə etməkdir. 1982-ci il müharibəsində İsrailin hücumu 3 əsas ox üzərində baş vermişdi. Livanın şərqindəki Beka vadisi, mərkəzindəki Cəil barmağı kimi tanınan ərazi, Şuf dağları. Stern düşünür ki, yeni əməliyyatda bu istiqamətlərlə yanaşı cənubda yerləşən Səidə şəhərinin şimalında dənizdən piyada qüvvələri və zirehli texnikanın yeridilməsi də daxildir. İsrail Hizbullah qüvvələrini Litani çayının şimalından sıxışdırmağa çalışacaq. Bununla İsrail şəhərlərinin qısa mənzilli raketlərdən atəşə tutulması təhdidini aradan qaldırmağı düşünürlər deyə İsrailli ekspert vurğulayıb. Həmas lideri Haniyənin öldürülməsindən sonra İsrailin növbəti hədəfinin Hizbullah olacağı və Livana hücum edəcəyini daha öncə yazmışdıq. İranda prezident Məsud Pezeşkiyana qarşı etiraz aksiyası keçirilib. Etirazçılar Ali Milli Təhlükəsizlik Şurasının qarşısında toplaşıblar. Aksiyanın əsas motivi Pezeşkiyanın qərblə yaxınlaşmaq siyasətinə etiraz etməkdir. Etirazçılar dini lider Əli Xamaneyinin, Həmas lideri İsmail Haniyənin qətlinin qisasını almaq əmrinin Pezeşkiyan tərəfindən icra edilmədiyini, prezidentin bu əmrə məhəl qoymadığını bildirir. Tələb edirlər ki, dini liderin əmirlərinə dərhal əməl edilsin, eləcə də qərb dövlətlərinin vədlərinə arxalanmaq siyasətinə son qoyulsun. Etirazçılar qeyd ediblər ki, Pezeşkiyan Haniyənin qisasını alsaydı, İsrail Hizbullah liderini öldürmək qərarına gəlməzdi. Belə bir etirazın təşkil edilməsində diqqət çəkən məqamlar var. Birincisi, İranda əsas qərar verici figur dini liderdir. Xamaneyinin qisas əmrini də prezident yox, ordu, baş qərargah rəisi, yaxud sepah rəhbərliyi icra etməlidir. İkincisi, Haniyənin daha sonra Həsən Nəsrullahın öldürülməsindən sonra İsrailə hücum etməmək qərarı birbaşa Xamaneyi tərəfindən verilib. İran rejimi prosesdən maksimum az ziyanla çıxmağa çalışır. Bu kontekstdə Pezeşkiyanın günah keçisi kimi göstərilməsi təsadüfi deyil. Görünür, İranda qərblə yaxınlaşmaq siyasətinə qarşı olanlar Nəsrullahın öldürülməsindən Pezeşkiyana qarşı istifadə edirlər. Lakin əsas versiya bu etirazın birbaşa Xamaneyi tərəfindən təşkil edilməsidir. Qisas əmrini Xamaneyi verib, lakin bu vədlər yalnız sözdə qalıb. İranın qisas almaqdan çəkinməsi həm ölkə daxilində, həm də Tehranın təsir dairəsində olan müqavimət oxunda nüfuzunu zədələyir. Lakin İran İsrailə qarşı birbaşa müharibəyə qoşulacağı təqdirdə beynəlxalq koalisiya ilə üz-üzə qalacaq. Bu baxımdan İran rejimi çətin seçim qarşısında qalıb. Əslində Xamaneyi Pezeşkiyana qarşı etiraz aksiyası təşkil etməklə öz nüfuzunu xilas etməyə, prezidenti qurban verməyə, mən əmr verdim, prezident icra etmir rəyini formalaşdırmağa çalışır. Haniyənin ölümündən sonra olduğu kimi indi də diqqətlər İranın üzərinə yönəlib. Tehranın cavabı necə olacaq? Cavabın necə olacağı hadisələrin də inkişafını müəyyənləşdirəcək. İran birbaşa hücuma keçəcəksə, bölgədə İsrailin planlaşdırdığı geniş miqyaslı müharibə qaçılmaz olacaq. Cavab olmasa, yaxud adekvat addım atılmasa, İran xüsusilə müqavimət oxu coğrafiyasında ciddi təsir itkiləri ilə üzləşə bilər. Haniyənin ölümündən sonra Nəsrullahla Tehran arasında məhz cavabın verilməməsi üzərində fikir ayrılığı yaranmışdı. Bu uçurumun dərinləşəcəyi ehtimalı böyükdür. Bu dəfə zərbənin birbaşa Hizbullaha vurulduğunu nəzərə alanda, qruplaşmanın İrandan cavab tələbi daha da kəskinləşəcək ki, bu halda Tehran bölgədə ən güclü proksi qüvvəsini itirmək riski ilə qarşılaşır. Lakin birbaşa cavab zərbəsi beynəlxalq koalisiya ilə üzləşmək təhlükəsini yaratdığı üçün Tehran dilematik vəziyyətə düşür. Bu baxımdan İran cavab zərbələrini Hizbullah vasitəsilə vurmaq xəttinə üstünlük verə bilər. Hərçənd bu onun müqavimət oxunda təsir imkanlarına yenə də risklər yaradır. İran hazırda pis və ən pis arasında seçimlə üzləşib. Bu, İsrailin arzuladığı situasiyadır. İranın birbaşa müdaxiləsi İsrailə, Amerika Birləşmiş Ştatları başda olmaqla beynəlxalq koalisiya yaratmaq, geri çəkilməsi isə Tehrana bağlı proksi qüvvələrin sıradan çıxarılması istiqamətində daha da irəliləmək imkanı verir. İstisna deyil ki, İsrail Livanda, xüsusilə şimal sərhədlərinə yaxın ərazilərdə Hizbullah mövqələrinə qarşı quru əməliyyatına başlayacaq.
Pagerlərin sıradan çıxarılması mümkün müdaxilə planının tərkib hissəsi kimi görünürdü və məqsəd quru əməliyyatında qruplaşma üzvləri arasındakı koordinasiyanı pozmaq olub. Çünki Nəsrullah bu ilin fevral ayında İsrailin izlənməsi təhlükəsinə qarşı qruplaşma üzvlərinə mobil telefondan istifadəni qadağan etmişdi. Əvəzində xaricdən sifariş verilən 5000 pagerdən istifadə olunurdu. İsrail pagerləri partlatmaqla Hizbullahın koordinasiyasına ciddi zərbə vurdu və bu, mümkün quru əməliyyatında effektiv ola bilər. Bütün bunların fonunda Nəsrullahın öldürülməsi müqavimət oxunun zəifləməsini qaçılmaz edir. Bu cür videoların davamı üçün kanalımıza abunə olmağı unutmayın. Fikir və iradlarınızı rəy bölməsinə yaza bilərsiniz. Sağlıqla qalın.